Əziz tamaşaçılarımız, ənənə boxçası efirdədir. Bu dəfə bizim boxçamızdan Zərdab toy adət ənənələri çıxacaq. Yaxın 45 dəqiqə ərzində diqqətiniz bizdə olsun ki, siz də Zərdab toy adət ənənələrindən xəbərdar olasınız. Getdik. Zərdabın Əlvənd kəndinə gəldi. Bugün burada oğlan toyudur. Necəsiz? Xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Necəsən, abəy? Sağ ol. Adın nədir? Tural. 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 Hazırsan artıq, geyinmişsən, gedirik gəlimizi gətirməyə. Nə gözəl gündür, bu günü sevdiyimlə evlənirəm mən. Nənəsisiniz? Bibisiyə. Bibisi, gəlimizin bibisi. Bibi, bibi, can bibi, can sənə qurban bibi. Anam, bacım, qız gəlin. Ələyəqi tüz gəlin. 7 oğul istəyirəm, bizdə dənə qız gəlin. Rahatladın, gəlini gətirdin day. Rahatladım, elə canım rahatladı. Ənənə boğçası bu gün kəndimizin qonağıdır. Oy, gülüdür, həm çalın, eşit bir əli həm çalın. Salam, necəsiz? Zərdabın Əlvənd kəndinə gəldi. Bugün burada oğlan toyudur. Necəsiz? Xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Sağ olun. Həməkət siz gələsiniz. Həməşə xeyir işlərə gələsiniz. Bəyin atası sizsiniz. Bəyin atası bu deyil. Xoş gəlmişsiniz. Əmisi olarsınız. Bəli, mən də qudasıyım, həm deyilə. Böyük ofşaq saqqalıyım. Bəli. Sağ olun, çox sağ olun. Gün o gün olsun ki, balamın xeyir işində həməşə siz gələsiniz. Ama ne tersiniz? Sağ olun, xoşbaxt olsunlar. Bunlara mən xoşbaxtlı aldım, size de hoş gelmişsin deyirəm. Gün o gün olsun ki, bunların evladının toyuna gələsiniz. İnşallah. Allah koysa onların evladını. Bu Əlvənd kəndi köhnə kəndlərdəndir. Köhnə kəndi. Ne deməkdi Əlvənd? Kənd Zərdabın ən qədim yaşayış məskənlərindən biridir. Adı Uzun Həsənin nəvəsi, Ağqonlu hökümdarı Əlvənd Mirzənin adı ilə bağlıdır. Mənbələrə görə ilk insanlar da onun nəslindən törəmə insanlardır. Kəndin İpək yolunun üstündə olub bir vaxtlar. Adətləriniz var? Nə bilmədim, həmin öz adəti var da. Siz bu kənddənsiniz, yoxsa bura gəlin köçmüsünüz? Mən bura gəlmişəm, mən Kürdəmirin rayonundanam. Kürdəmirdən gəlmişsiniz bura. Mən bura, böyük qızım, bura birinci bacımın deyib, bacım bu kəndə ərə gəlib. Həm də ki, xalasıdır. Həm də xalasıdır. Bəyin də xalasıdır, həm də bacısı evidir, həm də ki... Siz bəyin anası deyilsiniz. Bəyin anası deyiləm, bəyin mən xalasıyam. Siz anasısınız. Mən də bəyin xalasıyam, xoş gəlmişsiniz. Necə xalası var bəyin? Xeyriyə gələsiniz. Dört dənə xalası var, dört xalası var. Dört xalası var. Nə verəcəksiniz xalı olaraq bunlara? Nə desə, ürəkləri nə istəsə... Elə deməyin də, elə deyən kimi bilinir ki, heç nə verməyəcəklər. Ürəyindən birdən bahalı nədir, əşyalar çıxsa, verə biləsiniz. Niyə vermirəm? Verməzsiniz, gücünüz çatmaz. Başın istəyər birdən. Ürəklər geniş olsun, onlar istəyər verərik. Belə xırda nə verdiniz? Yaxşı böyüdən buraxa xırdaya. Xırda nə bilim, bir üzük. Mən pul verəcəm. Siz? Hoş gəlmişsiniz. Anası, anası. Elə ölündə xaladır. Nə tərsiniz? Əvvəla siz bura gəldiniz, o qora səmimi qəlbdən təbrik edirəm. Sizə xoş gəldisin deyirəm, təşəkkür edirəm. Öz minnətdarlığımı bildirirəm. Oğluma, gəlinimə ailə saadəti arzulayıram. Uzun-uzun can sağlığı. Çoxlu oğul uşaq arzulayıram. Kürdəmirdən gəlmişsiniz bu kəndə? Mən Kürdəmirdən gəlin gəlmişim. Hə də, bura gəlin köçmüşsünüz. İki bacı da olar. Onlar üç bacı da bura. Yanın üçü də üç bacı. Yoldaşınız, nətər oldu tanış oldunuz? Yoldaşımla. Bura ərə gəldiyim 32 ildir mənim. Toya gəlmişim. 32 ildir evlisiniz. Kəndimdə toya gəlmişdi, bir yerə görülə, bəyənilə. Elə kəndimizi bəyənib məni, ora bayısı var orada, orada gedib mənim bəyənibdi, orada toyda. Oxumusuz, hə? Bəli, həkim işləyirəm mükətdə. Doğrudan? Ay, nə yoxsa, nə yoxsa. Həs, bəs nətər oldu sevgisini siz görüşəndə, necə dedi sevgisini? Görüşürüz. Yadımdan çıxıb, hamısı xatırlayın. Elə şey yaddan çıxar, heç. Xanımın yaddan çıxıb, bəs sizin yadınızda? Valla,
yaxşı, yaxşı günlərimiz olmuşdu. Görüşüb eləyirdiniz, hə? Hərdən bir. Şəndə harada görüşürüz? Əlbəttə, yoxsa Kürdəndə? Kür qırağında da. Yaxşı, o göy təmənlikdə görüşürlərdi, söhbət eləyirlərdi. Kür qırağında. Allah xoşbəxt eləsin. Neçə uşağınız var? 5 uşağımız var. Maşallah, 5-i də oğlan? Yox, 3-ü oğlandır, 1-2 qız. Bu həyətin, bu son 5-inizdir, hə? Gəl buradana ya. Hə, bundan sonra bir qızınız var, inşallah. Bəs gəlinlər harada qalır? Gəlinlərin ayrı bir şey var, gəlinlərin. Axırıncı gəlindir indi burada. Gəlin burada, bu deyə böyük gəlinim budur. Böyük gəlinim budur, bala qızımız. Həm də bunların gəlinləri. Hoş gəldin. Sağ olun, çox sağ olun. Bu sizin qızınızdır, həm də onların gəlinləri. Bəli, bəli. O da gəlinizdir, hə? O da qızım. Gəlin... Qızım. Subaydı, qızım. Hə, bu da sizin qızınız. Yox. Həbəsin qızı. Hə. İki qızım var. Eyni geyinmisiniz dedim, yəqin bacılar, bacılar. Bunlar həmişə eyni geyinirlər. Uşaqlıqda. Niyə deyirlər ki, ikimizə də eyni paltar al. İnşallah sənin üçün olsun. Bu toyda bəlkə səni görüb bəyənərlər, apararlar. Ola bilsə namizədliyi var, o da Bakıdadır. Yəqin ki, baxar sonra gələr ki, alım da sevir. İnşallah. Nə gözəl gözləriniz var. Sağ ol, sağ ol. Xalasıdır, bəyən xalası, böyük xalası. Allah mübarək eləsin, xoş gəlib gəlmişsiniz. Xala olaraq nə verdiniz bəyə? İndi verərik sənə bir şey, nə olacaq? Kənd yerində adət yoxdur da nəsə vermək, ancaq pul yazdırırlar. Hə, pul yazdırırlar, hə. Verən olur, fayda olur, nə mərd olur, üzlük olur, görsən qol bağı olur, olur da nə indi yaxın qolunda. Maraqlı adətiniz var Zərdabın, kəndin maraqlı adəti var. Bax, bizim verilişimizə baxmışsınız da. Bəli, bəli, baxmış yox. Görürsünüz də hər bölgənin özünün belə hardasa bir dənə maraqlı adəti var. Sizin var fərqli adətiniz? Var elə, var. Məsələn, hansı fərqli adətiniz? Nəzə toy olub da? Olub, hə. Neçə gün oldu? 2 gün oldu. 3 gün olub. Harun oldu? Mənim toyum Kürdəmirdə 3 gün olub. Kürdəmirdə 3 gün eləyirlər. Mənim toyum olub mənim. Ən özüm də al təhsilliyəm. Bir-birimizi biz istəyib 4 ildə nişanlı qalmışıq. Mən politexniki qutarmışam, inşaat fakültəsini qutarmışam. 4 ildə nişanlı qalmışıq. Bakıda görüşmüşük, hər yerdə. Vəbşə istəyib evlənmişik. Məktub bir tad yazmışsınız? Məktub. Elə özüm gedirdim. Özünüz deyirdiniz. Məktub yazdım. Yox, məktubun aram yox. Üz-üzə. Mən yazmışdım ona. İndi də başıma qalxır ki, mənə məktub yazmışsan. Məktubu nə vaxt yazmışdınız? Əskərlikdə olanda yox? Yox, əskərlikdə yox. Elə biləncək. Yazmışdınız o məktubu. Küsmüşdüm ona görə. Yazmış küsmüşəm sənə. Demişdim ki... Salam, salamdan sonra əhvalımı soruşmaq istəyirsənsə, mənim əhvalım yaxşıdır. O vaxt məktublar belə yazılırdı axı. Sonra da yazmış... Bağınızı ilahidən arz eləyirəm. Mənizi necə yazdınız? Dedim, bağışla mənə, bağışla. Yox, elə biləncək. Sevənlər arasında olur da, qısqançılıq olur. Gec gələndən olur qısqançılıq. Bizim 6 uşağımız var. Bu qız, bir dənə qızım var. 5 dənə də oğlan. 5 dənə də oğlum var. Adı da yeganədir, özü də yeganədir, bir dənədir. 5 dənə də oğlum var. Nəvə nəticə var mı? Var, hamısı. Var. Nəticə yox, nəvələrim var. Gec getmişələr. Deyim, maşallah, atıqlı zaddı. Bunlar sizin nəvələrdir, hə? 3 dənə. Deyə bu da. Hə, bu da sizin nəvənizdir. Neçə nəvəniz var? Haradasa 11. 11 dəqiqdir də. Bəli. Neçəsi qız, neçəsi oğlan? 7 qız, 5 oğlan. Arasında ən çox istədiyiniz hansı nəvənizdir? Ən çox bu. Anam adını qoymuşam, torpaqdan yaşayırsan. Ona görə də ən istəkli, birinci, ən yüksək nəvəm budur. Sonra. Həm də bunların uşaqları gec oldu. Böyük oğlum da müəllimdir. Onu evləndirəndən sonra uşaqları da gec oldu. Bax, bu 2 uşaq onundur. Hə, ən çox bunlar. Abın nədir? Gəmzə. Gəmzə. Qəşək adı var, Gəmzə. Bəs uşaqlarınızdan ən çox hansını istəyirsiniz? Qızı istəyərsə? Ən çox qızı da istəyirəm. Həm də elə oğlanların da hamısını istəyirəm. Barcıməzlər, onlar 5-dir, bu bir dənədir. Ən çox bunu istəyirəm. Yox, ən çox bunu istəyirəm, qızı istəyirəm. Hə, qız kəsikdir də. Elə bir başqa kəlir. Nənəmizin nə qədər uşağı var? Mənim. 9 uşağım var. Özüm də Laçınlıyam, Qaşqın gəlmişəm. Bura gəlin köçmüşəm. Yox, elə öz yerimizdə gəlin köçmüşəm. Gəldiyimiz gündə bu... Köçməm, siz bacı döyürsünüz. Hə, gəldiyimiz gündə bununla da bacı olmuşuq. Yaxın rəfiqəsiniz. Bir-birə yaxın olmuşuq. 9 dənə birini deyərdiniz, qəhrəman ana olardınız da. Olmadım da, nə. Medalınız da olar. Öyle medalı mı vardı? 9 uşağa verirlər medal. Ha, verirlər. Mən 10 bilirdim, ona görə. Hanı medal? İtti battı. Kimizi saxlayan. Hə, qaldı oralarda. İndi nə var yuxarıda? Nə inirsiniz? Cehizlər gəlir? Gəlir, hazırdır.
Gəlin hansı kənddəndir? Gəlin Qoşdur. Gəlin elə mənim özüm qohumumdur, Biyaxdanın da qohumumuzdur. Xalam nəvəsini almışam. Elə balaca soğbeşik oğlum olduğuna görə özümünkini almışam. Həmiyə yaxşı baxsın. Sarə inamınız yoxdur deyəsən. Bura gəlin otağıdır. Bu gəlinin cehizləridir. Özü gətirib. Sandıq da gəlinindir. Sandıq da gəlinindir. İçində nə var? Baxmısınız? Baxmamışam içinə. İntası plastin olar, çol olar bilə. Yataq da gəlinimizin balışları, döşəkçi. Gətir bax, heylaq. Neçədə nədə? 1, 2, 3. Hə, birini de taxta qoyublar. Hə, gətirib, ha, gətirib. Gətirib. Mən laf altı dəs vermişəm. Bir dənə qızıma. Öz qızınıza. Niyə bəsidir də? Hə, bəsidir də. Biz nənə işə çox veririk. Narazılıq var 3 dənə gətirdiyinə. Yox, niyə yoxdur ki? Niyə var? Niyə var? Niyə var? Niyə var? Bu gəlinin şqafı. Bəs anamızın özünün sandığı var? Yox. Var deyə, hə deyir, var. Varı da hə sandıq. Haradadır o sandıq? Ananın sandığı. Yo, bu gəlin sandığı. Bu adı mən vermişəm, yaz çiçəyim sənin adına. Sandığını sana ana. Mənim sandığım yoxdur. Sizə verməmişdilər. Mən əlbəttə verəm. Ki, nəsə sandıqda da bir şey gizliyim. İşdə olur mən axşamazım, balını seyir, tezən gidirəm. Vermədilər sizə sandığı. Nə həkimisiniz? Mən qadın həkimiyim, mama həkimiyim. İnşallah nəvəniz olar. Elə siz o uşağı dünyaya gəl köməliyim. Abbasqulu Ağa Bakıxanov yazır ki, Gülistan İrəm əsərində 1775-ci ildə Şirvan xanı ağası xan, bax bu əlvətdə oturub Şirvana ağalıq eləyib. Şirvan xanı vaxtı ilə burada oturub. Həsən Zərdabinin yazdığı məlumatlara görə, Respublikada, Azərbaycanda ilk biyan şirəsi bu kənddə istehsal olunub. Qənd sexi bu kənddə olub. Zərdabinin indi yoxdur ama. İndi yoxdur. Amma yox, indi biyan tədarük olunur burada. Amma şirəsi istehsal olunmur. O vaxt Zərdabinin yazdığına görə 3 göyçaylı qardaş, varlı qardaşlar hərəsi 100 litr tutan 30 dənə çuğun qabla gəliblər burada biyan yığıblar, tədarük ediblər. Onun şirəsini çəkib Almaniya, Fransiya, Qərb dövlətlərinə, Avropa dövlətlərinə yola salıb. Əlbəttə toyda nə bişirirlər? Ama bozbaş, lülə, tikə, belə-belə yeməklər hazırlayır. Bu qazanlarda nə var? Kürdəmirdə də belə bişirirlər. Zərdabda da bişirirlər belə. Deməli, iki qazan buğlamadır, hə? Dörd qazan buğlama. Gözün qaralı. Bəs o iki, üç qazanda nədir? Bozbaş? Bozbaş. Amma buna kartof vurmuşsunuz, bu bozbaşdır, hə? Hə, bunlar üç qazan buğlamadır. Tomat vurmuşsunuz da ona. Hə, onda nədir? Götürün, götürün. Neçə qonaq çağırıblar, neçə qonaqçı nəzərdə tutulub? 130 nəfər qonaq çağırıb. Ancaq qohum əqrəbədir, yoxsa kənd cəmaatı? Kənd cəmaatı var. Bu yeməklər. Lülə tikə, hə? 250 kilo ət keçir. Ehtiyac yox, satacaq. Artıqlama sən satacaq, bəli. Bəli. 3 dənə keçəngə kesiblər, 5-6 dənə qon kesiblər. Lülə də var, tikə də var. Həməşə xeyirli xeyirli, çəkilişlər qurub çəkilişlər. Bunun çay içində Təbriz üstün günah, gözüm dünə dayanır. Əlvəndin bütün toy işində kəbablar sizdən, hə? Biz ancaq Əlvənd deyilirsiniz, yoxsa başqa kəndlərə? Başqa kəndlərdə, başqa rayondan aşağı. İkiniz işləyirsiniz, hə? Deməli, antrikotdur, tikədir, lülədir. Dadı yaxşı olar, hə? Bişsin, gedə gəlinimizi gətirək, gələndən sonra dadına baxarıq inşallah. Oyna, oyna yarım, oyna, oyna yarım, həm kamalım tarım, həm kamalım tarım. Bu da bizim bəyimiz. Necə sana bəy? Sağ ol, sağ ol. Adın nədir? Tural. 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 Hazırsan artıq, geyinmişsən, gedirik gəlimizi gətirməyə. Gəlinin adı nədir? Fatımə xanım. Fatımə?
Fatma neçə yaş var? 20. Sənin nə? 23. 23 yaşın var. Bəli, bəli. Oxuyursan? Xeyr, xeyr. İşləyirsən? Xeyr.